Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yeni ilin ilk faciəsi. Bir ailənin üç üzvü yeni ilin ilk günündə ailə faciəsi yaşanıb. Haberlərlə istinadla bildirir ki, Türkiyənin Adana şəhərində qaz sobasının aşması nəticəsində baş verən yanğın iki nəfərin ölümünə səbəb olub. Hadisə zamanı ər-arvad və iki yaşlı uşaqları yanaraq ölüb. Əkizlərdən biri isə sağ qalıb. Milli AS hadisə yerindən fotoları təqdim edir.